Yaxın günlərdə ölkədə ilk dəfə yuxarı ətrafları amputasiya olunmuş qazilərin yüksək texnologiyalı proteslərlə təminatı prosesinə başlanılacaq. Artıq bu məqsədlə İslandiyanın istehsal etdiyi protezlər Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin protez ortopedik istehsalat və rehabilitasiya mərkəzinə gətirilib. İlkin mərhələdə mərkəzdə vətən müharibəsində yuxarı ətraflarını itirmiş 10 qazi, ümumilikdə isə 29 qazi yüksək texnologiyalı proteslərlə təmin ediləcək. Protezlərin xüsusi proqram təminatı istifadəçisinin sosial həyata daha tez və rahat inteqrasiyasına imkan yaradır. Ultra-bioelektrik əl darağının 18 fərqli tutma variantı mövcudur və komplektdə istifadəçinin seçiminə uyğun fərqli rəng və ölçülərə malik 6 silikon əlcək də daxildir.